Birinciler. Selefi ve Vahabi termini demek olar ki geniş yayılıb ve ben bu barada bir neçə nəfərdən də söhbətim olubdu. Deyirlər ki, əslində Vahabi adı o, bu termini biraz mənfi səsləndiyinə görə, mənfi fikir yaratdığına görə sələf adına. Nədir Vahabi sələfi? Nə deməkdir bunlar? Bax qardaşım, Vahabi bu insanların bizlərə dediyi adı. Vahabi. Sizlər yəni kim? Deyəcəm indi. Əvvəl-əvvəldə, məsələn, mənim yadıma gəlirdi 99, 2000-ci il, 2001 bu ərəfələrdə kimlər ki saqqal saxlayırdı, onları Vahabi deyirdilər. Bir mənalı olaraq. Məsələn, bu saqqallı bu Vahabi deyir. Saqqal saxlayana deyirdilər Vahabi. Təbii ki, bu cahillikdən irəli gəlir, savadsızlıqdan irəli gəlir. Saqqalın Vahabiliklə heç bir əlaqəsi yoxdur. Niyə? Çünki saqqal saxlamaq birbaşa bizim Peyğəmbərimizin əmridir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem əmr edir mömin kişilərə saqqalınızı uzadın, bığlarınızı qısaldın. Özü də bir şey qeyd etdim. Bu əmr ki var, hansı ki biz icra edirik, əməl edirik. Bu həm Şiyə mənbələrində mövcuddur bu hədis, həm Əhl-i Sünnə mənbələrində mövcuddur bu hədis. Kimsə çıxıb deyə bilməz ki, saqqal saxlamaq sünnülərdədir, bizdə yoxdur. Onlarda da var. Adam var bu əmri əməl edir, adam var əmri əməl etmir. Saqqal saxlamağın dində hökmü var, hökmü vacibdir. İndi icra etmək qalır, düzdür? Düzdür. Adam var icra edir, adam var icra etmir. Amma sən bunun hökmünə əl deyə bilmərsən. Sən deyə bilmərsən saqqal yoxdur. Çünki, məsələn, var Şiyə məzhəbinlə gedənlər, özünə Şiyə deyənlər, düzdür? Var sünni deyənlər. Şiyə mənbələrində nə qədər hədislər var ki, bizdə olan, əhl-i sünnədə olan hədislər ki, saqqalınızı uzadın, bığlarınızı qısaldın, eyni hədislər Şiyə mənbələrində mövcuddur. Ona görə baxanda, məsələn, Şiyə məzhəbinə mənsub olanların əksəriyyəti bunu əməl edirlər. Saqqalın ölçüsü var mı? Ölçüsü var. Nə qədər? Ölçüsü var. Düzdür, bu məsələ biraz alimlər arasında ixtilaflı olan məsələdir, həddi. Nə qədər olmalıdır? Bir ovuz deyirlər də belə, 4 barmaq. Bir ovuzdan gələk az saxlamayasın. Əmr gəlib ki, saqqalınızı uzadın, bığlarınızı qısaldın. Əskərlikdə olmuşsunuz? Əskərlikdə olmuşam bəli. Əskərlikdə saqqal saxlamaq olmaz. Yəni bu artıq məcburi olduğu üçün sən orada sən heç nə eləyə bilmirsən orada. Bilmirsən. Biz artıq... Və gəlirsən Azərbaycanda da 99% iş yerlərində saqqal saxlamaq olmaz. Üzünü təraş eləməlisən hər gün. Bu bəli. Necə olur? Yaxşı, bu saqqal saxlayan insanlar hamısı ticarətlə mi məşğul olmalıdırlar? Şərt deyil ticarətlə məşğul olsun. Münasib heç yerdə əgər icazə vermirlərsə 99% icazə vermir axı. İndi belə şey yoxdur yəni. İndi belə şey yoxdur. Ola bilər qabaq, məsələn, çətin olardı. Çətin idi doğrudan da saqqal saxlayıb iş tapmaq. Avropalılar da saqqal saxlayırlar bu saat. Bizdə də belə bir şey var ki, insanlarda çox təəssüflər olsun. Nə ki o tərəfdən gəlir, biraz yaxşıdır yəni. Nə ki dindən gəlir, biraz pis baxırlar. İndi bu saqqal da Avropada gəlib deyə, buna artıq pis baxa bilmirlər. Çünki Avropadan gəlib. Sanki öz ənənəmizi, öz yaşayışımızı onlardan götürürük biz. Biz baxanda görürük ki, Avropanın yarısından çox saqqal saxlayır. Bir vid olaraq, görkəm olaraq, forma olaraq, yəni buna artıq bu var yəni. Saqqalsıza əksinə pis baxırlar indi. Yəni saqqal sanki bir yaxşı bir şey olub yəni. Amma, dəb olub. Dəb olub, əhsən. Dəb olub deyə oradan gəldiyi üçün indi insanlar da qəbul ediblər buna. Nə qədər insanlar var ki, saqqal saxlayırlar indi, özü də necə lazımını saxlayırlar. Dindar deyil adam. Dəbdir. Dindar deyil yəni, əlaqəsi yoxdur. Tanıram mən də, elə o qədər adam var. Çox belə insanlar. Dəbdir deyə, bığı qırxırlar, saqqalı saxlayırlar.